Metronun 20 yanvar stansiyasında qatar yoluna qızların düşməsi ilə bağlı araşdırma aparılır. Bu barədə Hürriyyət TV-nin sorğusuna cavab olaraq Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə polis leytenantı Nurlan Əliyev məlumat verib. O bildirib ki, hadisənin təfərrüatı araşdırmalardan sonra məlum olacaq. İki gənc qız 20 yanvar stansiyasının stansiya yoluna düşərək tunel istiqamətində qaçıblar. Bu barədə Hürriyyət TV-nin Bakı metropolitenin QSC-nin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, dərhal 20 yanvar inşaatçılıq mənzilindən yüksək gərginlik çıxarılıb. Stansiya növbəçisi və polis əməkdaşının səyi nəticəsində hər iki sərnişin yaxalanıb və təhlükəsizlik şəraitində 20 yanvar stansiyasına çıxarılıb. Qatarların hərəkəti bərpa olunub. Xətlərdə ümumən 6 dəqiqə qubanma yaranıb.